Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərözov Azərbaycanın milli qəhrəmanı Polad Həşimov adına Sumqayıt şəhəri 28 nömrəli tam orta məktəbdə 11-ci sinif şagirdləri ilə görüşüb. Onlara uğurlar arzulayıb. Məktəbin direktoru Araslan Rızayev məlumat verib ki, təhsil müəssisəsində 2416 şagirdin təlim-tərbiyəsi ilə 100 müəllim məşğul olur. Bu ilki qəbul imtahanlarında imtahan verən şagirdlərin 58-i 200-dən, 25-i 250-dən çox, bir şagird isə maksimum nəticə olan 300 bal toplayıb. Daha sonra Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov Azərbaycanın milli qəhrəmanı, şəhid general-mayor Polad Həşimovun xatirə muzeyində olub. Muzeydə şəhid general-mayor Polad Həşimovun uşaqlıq və hərbi xidmətdə olduğu dövrə aid eksponatlar, fotolar, şəxsi əşyaları, sənədlərin surətləri, kitablar nümayiş olunur. Qeyd edək ki, general-mayor Polad Həşimov Tovuz istiqamətində şiddətli döyüşlər zamanı Ermənistan silahlı qüvvələrinin hücum cəhdinin qarşısını alarkən qəhrəmancasına şəhid olub. Elvin Qudrətov, Şəmsistan Fikrətli, Elbrus İsmailov, bugün informasiya proqramı üçün.